Bugün Beynəlxalq Könüllər Günüdür. Bizler de öz növbəmizdə yüksək dəyərlər naminə başqalarına kömək edib, öz bacarıqlarını yeni ortamda istifadə edərək cəmiyyətə fayda vermək üçün birləşən bu xeyirxah insanlara bugün öz təşəkkürümü çatdırmaq istədik. Ən kiçik xeyirxah əməl ən böyük niyyətdən daha dəyərlidir. Könüllərimizə yalnız niyyətlərində deyil, əməllərində də xeyirxah olduqları üçün təşəkkür edirik. Hər bir insanın həyatda vəzifəsi daha yaxşı bir insan olmaqdır. Yaxşı insan olmaq isə qarşılıq gözləmədən digər insanlara yardım etməkdir. Könüllərimizə qarşılıq gözləmədən etdikləri xidmətlər və yardımlar üçün təşəkkür edirik. Ulanbər Heydər Əliyevin də söylədiyi kimi Azərbaycan gəncləri hər zaman fəal olublar. Həyatımızın kəskin dövrlərində göstərdikləri fəaliyyətə görə könüllərimizə təşəkkür edirik. Könüllülük müasir Azərbaycan gəncinin formalaşmasında, onun mənəvi dəyərlərinin təbliğində çox böyük rol oynayır. Könüllülük bizi birləşdirən bir dəyərdir. Hər birinizi könüldən təbrik edirik.